Həyatda əldə etdiyiniz nələr ki var ha, hamısı sınaqdır. Nə uğurlar var, nə qazanclar var, nə bilim nəyiniz var həyatda, hamısı sınaqdır. Yoxlayır Allah gör necə parçacəsən. Dünyanı, ömrü, əlimizdə olan maddi nemətləri üçlük aspektindən baxıb təhlil edək. Nə də üçlük aspekti? Bir dünya fandır. 2. Müxtəlifliklər, dəyişikliklər. Əl-əleyhəssalam demişkən Əddər yomandır. <laughs> bu həyat ikilikdən ibarətdir. Yomollak və yomunalıq. Bu günləyivə də bir gün aləhivət. Bu gün, gün belə gəlir, külür üzvə bir gün biraz tərsəs baxır üzvə. Müxtəlifliklər. Əlində olan bu gün varsa sabah çıxır. Sabah qaydada bilər. Görsən bir adam sərvətliydi, birdən birə düşür, müflis olur. Sonra 5 ildən sonra baxsan yenə məvkifiyyətə qayıdır. Müxtəlifliklər iki budur. Üç nədir? Qəflə hadisələr insan heç aman da vermir ki düşünəsən. Qətildən müdaxilə çıxır ki bütün planlar dağılır. Planlar dağılır. Dünyanı bu üçlük aspektindən təhlil edən dünya budur. Yəni dünya bu. Çox maraqlı. Bəs səndə olan bir vəzifə, kiminsə bir vəzifəsi var o, yüksək bir vəzifəsi var. Fan edin. Fan nə mənanı da? Fan deyən hər şey demək deyil o vəzifə vasitədir. Onu Allah mənə məsələn belə deyək də, indi bəzi məqamlarda Allah bir nəsib eləyib bir nəfərə vəzifə. O mənə nəsib olubsa, ona görə nəsib olub ki, Allah məni yoxlamaq istəyir, sınaqdan keçirmək istəyir ki, özümüncə aparacağam. Bu vəzifə sınaqdan keçmək üçün vasitədir. Həyatda o əldə etdiyiniz nələr ki var, ha, hamsı sınaqdır. Nə uğurlar var, nə qazancları var, nə bilmək Nə isə var, həyat tamıs sınaqdır. Yoxlayır Allah gör necə parça gözünə. Desə Allah bilmir, bilir. Amma sənə də boşalsalmalısan bu sən. Busan. Nə qazanmışsısız? Sınaqdır. Yoxlayır Allah. Sız sınaqdasınız. Həyat sınaqdan ibarətdir. Süz elə bilmir sınaq qutardı, qutardı, getdi. Xeyr. Öləndə sınaq imtihan bitir. Keçid edirsən başqa bir aləmədə. Ora sınaq aləmi deyil. Çox maraqlı aləmdə yaşayırıq. Həyatımız bundan ibarətdir. Nə veriblərsə bizə Həmişə bir sınaqdır ki, Allah deyir, mən sənə başqa bir şey vermək istəyirəm. Bu vasitədir. Mən sənə bunu özü üçün verməmişəm. Bu özü mənim üçün, səni üçün hədəf olmamalıdır. Səni aparan olmalıdır, vəsilə olmalıdır, vasitə olmalıdır. Eynilə, ayə, rəbbuhu, əkrəməhu, yəqoolu, Eyni ilə Quran məntiqə ayə baxın. Nə qəşəng ayə. Fa ammā l-insān izā maqtalahu rabbuhu fa akramahu wa ammāhu fayəqūlu rabb akramani. Elə ki, bir az insana Allah ehtiram elədi, nə sə verdi, nemət verdi rez başdır. Allah məhzlidir. <laughs> Ahəbol. <heba>. Allah məhzlidir. <laughs> Və ammə izə mibtələhu faqatra alayhi rizqah feyəqulu rabbi əhənan. Elə ki bir şey ondan alıram. Deyir, "Rəbbim mən alçaldım." Verəndə deyir, "Əzizlədi." Aləndə deyir, "Alçaldı." Nə verəndə əzizlədim, nə aləndə xarətdim. Hams imtahan. İmtihan i̇mtahan edirəm səni. Kəlla. Düşüncələrin səfdir. Xətt çəkdi Allah düşüncəranın üstündən. Sənin nemət və bəlaya olan davranışın və münasibətin ya səni əziz eləyəcək, ya xar eləyəcək. Sən özün ya əziz eləyəcəksən o nemətlə münasibətdə, ya o bəla ilə münasibətdə davranışda ya xar eləyəcəksən. Bu, kisi qalıb. Verilən nemətlər hamısı vasitədir. Allah'a qovuşmaq üçün verilən nimətdə hapsı bastı dedi Allahu əzəm olsun